Ağayev Cavidan Mirzə Ağa oğluna ithaf olunur. 19 yaş nədir ki, ay mənim balam? Bu yaşda heç şəhid olmaq mı olur? Sənin bir gözəli sevmək vaxtın idi. Bu qədər vətəni sevmək mi olur? Üz-üzə gələndə atam dinməzdi. Arxanca gülərdə ay dəcəl deyib. Oğlunun xətrinə ana dəyməzdi. Mənim ay qapqara, ay bircəm deyib. Neçə arzular yarımçıq qaldı. Neçə ümidləri soldu onların. Gəlin gözləyərkən bir ata, ana, fələk balasını çaldı onların. Son dəfə ana ilə danışıb oğul dedi ki, qələbə çox yaxındadır. Cavidan bilmirdi. Ölüm ömrünün sabaha açılan qapısındadır. Son dəfə yarının gözünə baxıb dedi ki, deyəsən bu son görüşdür. Əllərindən tutub biraz dayandı. Cavidan onun üçün qəribsənmişdi. Döyüşdə bir addım geri qalmazdı. Öndə igid kimi gedərdi hər vaxt. Desələr, dostuna bir kömək elə, bəlkə də gözünü verərdi, valla. İndi atasının belə eləyib. İndi anasının gözü yaşlıdır. Bu cavan balamız şəhid olandan cənnətdə imamlar yol yoldaşıdır. Başını dik saxla, şəhid anası. Qürurla sən geri, şəhid atası. Oğlun vətən üçün qurban getsə də, bilirəm, bilirəm, sağalmır bala yarası. Yaraşıqlı şəhidim, bu şeir şəhid Əbdülrəhmanlı Sübhan Mahiroğluna ithaf olunur. Allah rəhmət eləsin. Sənə yaman yaraşır bir ananın sözləri. Məni yandırıb yaxdı soyuq baxan gözlərin. Yaraşıqlı Sübhanım, yaraşıqlı şəhidim. Çiyinlərin dağ kimi vətənə dayaq oldu. Boyun çinar kimi idi, yatmadın, oyaq oldun. Vətənə kömək oldun, yaraşıqlı şəhidim. Qolların polad kimi, baxışın qartal idi. Elinin hansı qızı görən sənə yar idi? Nakam gedən şəhidim. Töküləcək qan dedin. Bir cana yüz can dedin. Məhv olsun düşman dedin. İgid, cəsur şəhidim. Yaraşıqlı şəhidim. Bir ananın göz nuru, bir atanın qüruru, vətən oğul deyəndə şəhidlik oldu yolun. Yaraşıqlı Sübhanım, yaraşıqlı şəhidim. Yara çəkdim bir ananın qəlbinə, əlaç yoxdur indi onun dərdinə. Heç olmasa yuxusuna gəlginəm, toysuz gedən şəhidim. Heç vaxt, heç vaxt səni unutmaz nə bu torpaq, nə bu el. Mənim bir dağ qeyrətlim, yaraşıqlı Sübhanım, yaraşıqlı şəhidim. Allah seçib apardı ən gözəl cavanları. Bar, bar özü qorusun dünyada qalanları. Şəhid polkovnik leytinant Sədi Müsayev ithaf olunur. Bir ana var, laylay deyir, iki şəhid balasına. Bir ana var, nağıl deyir, balasının balasına. Biri vardı, biri yoxdu, tanrı vardı, şəriki yoxdu. Bir döyüşçü git vardı, sücayətdə tayı yoxdu.
Yağı düşmən ayaq bastı, sahib oldu Qarabağa. Yerlər, göylər silahlandı, hay çəkildi bu dünyaya. İgid ata Füzulidə döyüşlərə sinə gəldi. Ölüm onu qorxutmadı, vətən eşqi dilə gəldi. Neçə-neçə əskərini o dalovdan xilas etdi. Güllələri qurtaranda yumruğu ilə düşmənini o məhv etdi. Döyüşlərdə öndə gedən o qəhrəman mərd polkovnik son anında vətən dedi, torpağına qurban getdi. Şəhid oldu yiğit Sədi, balalara əmanətdir. Sədi adlı polkovnikə övlad olmaq dünya boyda fəxarət. Şeir şəhid şükranlı şükran hitaf olunur. Ana dedi bu torpağa, kim ağlasın səndən sonra? Köçüb getdi erkən anan, qoy ağlasın yerlər, göylər, vətən olsun candan yana. Hər döyüşə girəndə sən ana deyib yada saldın. Özün əskər olsam belə körpə kimi ona yandım. İki anan vardı sənin, biri anan, biri vətən. Biri köçüb bu dünyadan, o da yandı, ana vətən. Qoy mən olum anan sənin, torpaq sənə laylay desin. Mən ağlayım igid oğlum, vətən sənə can can desin. Şəhid oldum, bir müqəddəs ad qazandım mənim balam. Su qovşan dağlarında igid kimi adın qalar. Şükran balam şəhid oldu, bizi qoydu yana yana, Qarabağa qurban getdi. Ana dedi bu torpağa, ana dedi bu torpağa. Bir balanın gözü yolda, bir ananın qəlbi qandır. Şəhid baxır göy üzündən, balasından nigarandır. Dağ qüdrətli, dağ qeyrətli, düşmənləri məhv eləyən, vətənə qurban gedən o Elvindir, bizim igid kapitandır. Hər döyüşə atlanda hayqıraraq min qan dedi, cavan canım fəda olsun, vətənimə qurban dedi. Əskərlərdən öncə getdi, sinəsini güllələrə sipər etdi. Od alovun pəncəsindən neçə döyüş yoldaşını xilas etdi. Azərbaycan torpağının Elvin kimi igidləri xilas edib vətənimi məhv elə düşmənləri. Öz qanı ilə, öz canı ilə sərhəd qurdu vətəninə. Halal olsun Elvin kimi Azərbaycan əskərimə. Ana, atam əmanəti. Fuad Məmmədovun xatirəsini hitab olunur. Qollarını qaldıranda elə bil ki, qartal idi. Təyyarəçi olmaq hissi əl çatmayan güman idi. Fuad güya baxıb hərdən fikirlərə çox dalardı. Mirzeyinin sədasında sanki göydə oynayardı. Bir quş kimi uça bilib Azərbaycan göylərində bir qarış yer qoymayaydım mənfur düşmən əllərində. O gün gəldi, hamı kimi getdi qanlı müharibəyə. Atamdan müğayət olana, tapşırıram onu sənə. Ana, atam əmanəti, gələcəyəm darıxmayın. Vətənimə öz borcumu verəcəyəm, unutmayın. Xocavənddə, Cəbrayılda döyüşlərə sinə gəldi. Yazıq ana gecə gündüz dua etdi, dilə gəldi. Təyyarəçi o olmadı. Göydə uçan ruhu oldu.
atasından nigaran idi. Amma təəssüf, özü şəhid oldu. Azərbaycan göylərində arzuları qaldı onun, Fuad bir qəhrəman oldu. Göylərdə ucaldı oğlum. Əbədi qaldı. Leytenant Şükürlüyevin azad oğlu itaf olunur. Cəllabadın bir kəndində iki qardaş yaşayırdı. Hərbiçi adını onlar şərəf ilə daşıyırdı. Elnur biraz sakit idi. Elvin bir ot parçası idi. Qürurlu bir cavan idi. Elə bil ki, atası idi. Döyüş hissi, vətən eşqi atasından keçmiş idi. Talih bu iki qardaşı igidlik üçün seçmiş idi. Qolun belə cavanların qatlamaq çox çətin idi. Elvin yaman cəsir idi. İgil idi. Mətin idi. Ana vətən dar günündə balaların arxa bildi. Qələbə üçün neçə oğul, neçə igid qurban verdi. Ayrılmayan qardaşları amma fələh tez ayırdı. Üç dəfənin sinəsinə Elvin adı dağ çəkildi. Mətin oldu döyüşlərdə. Elvin balam şəhid oldu. Bir ananın oğlu deyil, bu millətin oğlu oldu. Qəhrəmanlıq dastanını öz əli ilə yazdı Elvin. O dağlarda düşmən üçün neçə qəbir qazdı Elvin. Nəsillərdən nəsillərə keçəcək şöhrəti qaldı. Qəhrəmanlıq rəmzi oldu. Əbədi bir adı qaldı.